بسم الله الرحمن الرحيم Düşmən tapdağına tab gətirmədin. Bunu götürmədi sənin qeyrətin. Axı darda idi xalqın, millətin. Nə yatdın, nə də ki, sən durdun, Seymur. Sarılıb silaha, qorudun torpaq, qıymadın namərdə saralmış yarpaq, çəkdin düşmənlərin ürəyinə dağ, külünü göylərə soğurdun, Seymur. Zərrəcə yox idi qorxu canında, namərd nə sayılır mərdin yanında, döyüşə girdiyin hər bir anında, qırırdın düşməni, qovurdun, Seymur. Bir əlində silah, birində bayraq, düşmən mövqeyinə boşaltdın daraq, döyüş meydanından gəlirdi soraq, düşmənin gözünü ovurdun, Seymur. Yetişdin məqama, şəhid oldun sən, vurdun intiqamla mahiri qəlbdən, bazılar Arifə, Gülsənəm, Gülşən, həsrət qəlblərinə dağ vurdun, Seymur. Qəlbləri dözmədi sənsizliyinə, atan da, anan da gəldilər sənə, azadam, şəhidim, məharətinə, inan ki, olubdur el vurğun, Seymur. İnan ki, olubdur el vurğun, Seymur. Seymur.